Almaniyada yaşayan bir grup Azərbaycanlı gənc bugün Fəxri Xiyabanı ziyaret ederek ümumilli lider Heydər Əliyevin ve görkəmli oftalmoloq alim akademik Zərif Əliyevanın xatirəsini yad ederek ehtiram əlaməti olarak məzarları üzərinə gül dəstələri qoyublar. Daha sonra isə Almaniyada yaşayan gənclər Şəhidlər Xiyabanını ziyaret etmişlər. Almaniya vətəndaşı 25 nəfərlik qrup, Diasporda İş Üzrə Dövlət Komitəsi və Almaniyanın Hannover şəhərində fəaliyyət göstərən Alman-Azərbaycan Dostluq Cəmiyyətinin təşkilatçılığı ilə Bakıya bir həftəlik səfərə gəlib. Səfər hər iki təşkilatın bircə təşəbbüsü olan Vətənim Azərbaycandır layihəsi çərçivəsində gerçəkləşib. Layihənin əsas məqsədi isə Almaniyada böyümüş, orada ali təhsil almış və karyerasını qurmuş gənclərimizi öz vətəni ilə, Azərbaycanın mədəniyyəti, ədəbiyyatı, tarixi və təbiəti ilə daha yaxından tanış etməkdir. Layihənin digər məqsədi isə həkim, mühəndis, memar, dizayner, müəllim və digər ixtisaslara yerlənərək Almaniyanın ictimai həyatında öz yerini tutmuş gənclərimizi Azərbaycan cəmiyyətinə tanıtmaqdır. Azərbaycanla bağlı ilk təəssüratlarını jurnalistlərlə bölüşən gənc soydaşlarımız ölkəmizin sürətli inkişafını yüksəkliyə bildiriblər və bildiriblər ki, xüsusilə paytaxt başının müasir siması, möhtəşəmliyi ilə seçilən yeni tikililəri